Qırmızı göz epidemiyası yayılır. 3 həftədə 7500 insan yoluxub. Bildirilir ki, son 3 həftədə yoluxucu qırmızı göz xəstəliyindən əziyyət çəkənlərin sayı 7500-ü keçib. Uqanda Səhiyyə Nazirliyinin açıqlamasında qırmızı göz xəstəliyinin ölkə daxilində kəskin artdığı qeyd edilib. Açıqlamada son 3 həftədə yoluxma sayının 954-dən 7596-ya yüksəldiyi bildirilib. Həbsxanalarda, məktəblərdə, sağlamlıq mərkəzlərində artan halların Kampala, Arua, Mbale və Kagadi kimi bölgələrdə cəmləşdiyi qeyd edilib. Səhiyyə mütəxəssisləri qırmızı göz xəstəliyinin fabriklər, bazarlar, meydanlar, həbsxanalar, məktəblər və əhalinin sıx olduğu şəhərlərdə sürətlə yayıldığı barədə xəbərdarlıq edib. Mütəxəssislər qırmızı göz xəstəliyindən əziyyət çəkən insanlara qara eynək taxmağı tövsiyə edərək, bu insanların çarpaylarını və istifadə etdikləri əşyaları bir-birindən ayırmağın vacib olduğunu vurğulayıblar.